Bugün Azərbaycanda daha 523 nəfər koronavirusdan sağalıb, 9 nəfər isə vəfat edib. Son sutka ərzində ölkədə daha 369 yeni yoluxma halı qeydə alınıb. Hazırki dövrədək ölkəmizdə 27.890 nəfərin koronavirus infeksiyasına yoluxması faktı müəyyən edilib. Onlardan 19.490 nəfər müalicə olunaraq sağalıb, 363 nəfər vəfat edib. Aktiv xəstə sayı 8.037 nəfərdir. Ötən müddət ərzində 634.698 test aparılıb. Bugünkü test sayı isə 6.817-dir.